Nigar Həsənzadənin rəhbəri olduğu Söz Ədəbi layihəsi və İtaliyanın Azərbaycandakı səfirliyinin təşkilatçılığı ilə İtaliyada Milyon İllər Sonra Görüşdük adlı şeirlər antologiyası çap olunub. Bu, Azərbaycanın gənc şairlərinin İtalyan dilində, həmçinin İtaliyalı müəlliflərin Azərbaycan dilində çap olunan ilk belə antologiyadır. Çap olunan şeirlərin müəllifləri sırasında Real Televiziyasının əməkdaşı Mehman Rəsulov da var. Gənc şair qeyd edir ki, şairlərin və yazıçıların arasında yeganə səd ola biləcək məqam onların müxtəlif dillərdə yazmasıdır. Amma tərcümə də bu problemi aradan qaldırır. Nəzərə alsaq ki, ədəbi mühit və auditoriya sərhədi tanınır şərq poeziyasından bir balaca uzaqdır Avropa. Ona görə də şərq poeziyasının Avropada bunun yayılması, eləcə də Azərbaycan dostu olan İtaliyada yayılması, o auditoriyada da səsimizin və sözümüzün çatması təbii ki, bizi sevindirir. Ümid edirəm ki, gələcəkdə də bu davam edəcək bu tendensiya. 2019-cu ildə Azərbaycanda poeziya festivalı keçirilmişdi və həmin poeziya festivalında bir çox xalqların nümayəndələri, şairlər bir-birinlə ünsiyyətdə olmuş, Bakıda görüşmüş və bundan sonra bu ədəbi əlaqələr daha da güclənmişdi. İnanıram ki, bundan sonraki illərdə də bizim şeirlərimiz Avropanın və Asiyanın müxtəlif ölkələrində nəşr olunacaq, eləcə də o şairlərin əsərləri bizim dildə çap olunacaq. Qeyd edək ki, Mehman Rəsulov müxtəlif mövzularda Nəzm Nümunələri və Payız Adamı şeirlər kitabının müəllifi olaraq tanınmış gənc, həmçinin istedadlı şairlərdən hesab olunur.